Salam izləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 24 may 2026-cı. Buyurun, baxın izləyicilər, maşallah olsun. Gördüyünüz bu alaqara mal sahibi dediyinə görə İvanovka mələzidir. Mal sahib deyir, 2 ay yarımdır doğub. Altında maşallah olsun super dişi balası var, mal sahib deyir, öz cinsindəndir. Buyurun, baxın izləyicilər, ay yarımda mal sahib deyir, kəlin alıb. Təzə qrup açmışam, kim istəsə mənə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz kimi bu da sağımdır. Mal sahibi deyir, sakit maldır, fağır maldır, sağım rahatdır. Gördüyünüz kimi gün ərzində səhər axşam 2 evini 13-14 litr arası mal sahibi deyir, süd verir. Kim istəsə deyir, gəlsin səhər axşam 2 evini südünü saxsın, yoxlasın, sonra alsın. Qiyməti mal sahibi 4300 manata deyir. Real az olsa tepki aşağı yeri var. Onu da nəzərə çatdırın. Bütün rayonlara, bölgələrə mal sahibi deyir, çatdırılma var. Kim istəsə əlaqə saxlasın. Gördüyünüz bu İvanovka mələzini əldə etsin. Hər kəsə öncədən təşəkkürlər.